Mən jurnalistəm, xaricdə jurnalist. Sual verməkdim, səsinizi yazacağım. Sual verməkdim, bu Qazaxdə sizdə istirahat yerləri var, qəşəng yerlər var. Məqalə yazacağım sizin haqqınızda. Qazaxın yanı belə dağlıq yerləri qəşəngdir. Göyəzən dağıdır, təbiəti qəşəngdir. Mən sizə 50 dollar pul vermək istəyirəm. Mən 50 dollar pul verim, siz deyin ki, tezden yazın, deyin ki, Qazaq təbiət çox, biz tənqid edə bilərsim, Qazaqın təbiəti yaxşı deyil, orada gəzməli yer yoxdur, göylük yoxdur. Mən 100 dollar koyuyorum. İstəyirsən milyon ver, istəyirsən milyon ver. Niyə? Buranın çörəni buraya yalandan mı danışacaq, ey, çoğlasın. Bəlkə Amerikada elədir, burada elədir. Gözlə bir dəqiqə.